Artıq 2 aydır ki, gecələrini gündüzlərinə qatan igidlərimiz bizim üçün, vətən üçün belə ağır şəraitdə yatır, bu vəziyyətdə yeməklərini yeyirlər. Azərbaycan əsgərinin bu fədakarlığı və vətənpərvərliyi heç bir zaman unudulmamalıdır. Bu biləsəm nə demək? Bu elə bil, mürtübdə ləzizdə oturmuş cavab gətirər. Sac beçəsidir. Ləzizdə quranda bulunmaz, nə bulunmaz. Burada olmayanlar nə bilir ki, bunun ləzzəti nədir? Yemiyibsən qreçka, çonka, görmüyibsən ləzzətini. Hələ torpaqdan çınə qarışanda. 11 ləzzəti var. Onu fay qaldı gedəm. Nə qaldı, nə qaldı? Ölçərsən, yavaş. Yemiyibsən qreçka, bilmirsən ləzzətini. Bax, nə dedi, nə dedi? Prost acmıyor. Nə çürəyəm? Ördək vurmadılar.